Ötən ilin dekabrında beynəlxalq təşkilatların və Rusiya sülh maranlı qüvvələri komandanlığının iştirakı ilə aparılmış danışıqlar nəticəsində erməni tərəfi ilə əsir və girovların hamının hamıya prinsipi əsasında dəyişdirilməsi barədə razılıq əldə olunduqdan sonra 6 il girovluqda olan Dilqəm Əskərov və Şahbaz Quliyevin də Bakıya gətirilməsi təmin edilib. Modernazın əməkdaşı onlarla əlaqə saxlayıb, sağlıq durumlarının necə olduğunu öyrənib. Dilqəm Əskərov vəziyyətinin yaxşı olmadığını bildirib, vəziyyətim heç də ürək açan deyil, ağrıyıram, müalicə lazımdır, amma heç bir yardım olunmur. Bakıya müayinə olunmağa gəlmişəm, başımda əzilən yerlər və mədəmdə problemlər var. Şahbaz Quliyev isə ayaqlarında ciddi problem olduğu üçün işləyə bilmədiyini bildirib. Ailədə və mənim sağlıq durumumda vəziyyət o qədər də yaxşı deyil. Bəzən yeməyə çörək belə tapmırıq desəm, yalan olmaz. Yoldaşım restoranda qab yuyan işləyirdi. Amma restoran bağlandığı üçün o da işdən çıxıb. İş üçün müraciət etmişəm. Amma ayaqlarım yaxşı işləmədiyi üçün işə götürmürlər deyə bildirib.